Salam. Allah'tan her bir evə ruzu bərəkət arz edirəm. Mən bugün vinaigrette salatı hazırlayıram. Onun için mənə lazımdır kök, kartof, kırmızı lobya, kələm turşusu, çuğundur, bir dəstə cəfəri, duz, istiyot, zeytinyağı. Ərzaqlarımızı əvvəlcə suda pişiririk. Mən bütün ərzaqları 300 qramla götürmüşəm. İndi isə bütün ərzaqlarımızı xırda-xırda doğruyuruq. Bütün ərzaqlarımızı xırda-xırda doğradıq. İndi isə kələm turşusunu əlavə edirik. Kələm turşusu istəməyən xiyar turşusu əlavə edə bilər. İndi isə cəfərini əlavə edirik. Tuz usta sövqə görədi. Tuzunu mən azaltıram, çünki kələm turşusundan istifadə eləmişəm. 50 qramsa zeytinyağı əlavə edirəm. Bol vitaminli vinaigret salatımız hazırdır. Hazırlayıp yiyen herkese nuş olsun.